Musiki bir yoldur. Ele bir yoldur ki, məhz bu yolla siz ömrünüzün istədiyiniz bir dövrünə gedə bilərsiniz. Fərqi yoxdur, bu keçmiş olsun, bu gələcək olsun, heç bir fərqi yoxdur. Musiqi insanı elə bir dünyaya aparır ki, o dünyadan bəzən çıxmaq belə istəmirsiniz. Musiqi çox güclü bir hissə malikdir. Musiqini sevməyən insan yoxdur. Nə qədər belə deyək, çətin xarakterə malik olsan belə, musiqini eşidərkən istər istəməz sənin çətinliyin, sənin problemlərin, sənin xarakterində olan o neqativlər belə səndən uzaqlaşır. Axşamınız xeyir olsun. Yəqin ki, bildiniz, biz bugün musiqidən danışacağıq. Qonağımız da illərdir mən bu insanı tanıyıram. İllərdir ki, səhnədədir. İllərdir ki, insanları sevindirir. İllərdir ki, məhz onu siz öz xeyir günlərinizdə, toy şənliklərinizdə görmək istəyirsiniz. Bəli, bugün həmin şəxslə mən üz-üzə olacam. Beləliklə, əziz dostlar, bugünkü proqramımızı açıq elan edirəm. Artıq biz başlamışıq. Efirdə üz-üzə proqramıdır. Komandamız bugünkü proqramı təqdim etməyə tam hazırdır. Artıq qonağımız da gəlib pərdənin arxasında öz təqdimatını gözləyir. Önəmlisi odur ki, məhz bugün sizinlə biz görüşürük. Və söyləyim, Bakı vaxtı ilə saat 16-dır. Bu saatlarda efirimizin qonağını studiyaya dəvət edirəm. Qonağımız sənətkardır. Cavad Rəcəbov bugün Könül Həbib qızı ilə üz-üzə olacaq. Beləliklə, əziz dostlar, diqqətimizi yönəldirik qapıya. Xoş gördük, xoş gördük sizi. Sizi gördüm, çox sevindim. Mən də. Necəsiniz? Olmurdu. Aha. Demək, qismət bugünə idi. Sözün düzü, mən sizə zəng eləyirdim. Sizlə də tədbirlərdə görüşürdük. Və hər zaman da danışırdıq ki, efirdə görüşəcəyik. Elə olurdu ki, ya mən olmurdum, ya siz olmurdunuz, Lənkəranda olurdunuz, ya haradasa bir tədbirdə, ya üst-üstə düşmürdü. Demək, Tanrı bugünü bizim görüşümüzə yazıb. Və bugün biz sizinlə görüşdük. Çox şəhərdir. Cavad Rəcəbov bugün mənimlə üz-üzə olacaq. Əyləşək. Buyurun. Cavad müəllim, necəsiz? Hər şey qaydasındadır. Bilirsiniz, 12 ayın sultanı olan Ramazandır. Sayılı günlər qalıb bayrama. Ramazan, yəni... Bəli. Bu əziz günlərdə insanlar Allahla niyaz edir, arzu edir, istəkləri yerinə geçsin, murada çatsınlar və bütün oruç tutanların bütün duaları qəbul olsun, bizlər də onun içində. Amin. Cavad müəllim, mən bir etiraf eləmək istəyirəm. Mən sizi çox istəyirəm. Mən hər zaman sizə dayı kimi baxmışam. Bəli. Çünki siz bizim ailəyə çox yaxın, çox doğma olan bir insan. İndi yox, yarım əsr bundan qabaq. Heç mən adan olmamışam. Bəli. Ona görə bugün efirdə sizinlə üz-üzə olmaqda xüsusi bir zövq alıram. Mən buna görə sizə təşəkkür edirəm. Amma bugün mən belə deyək ki, dayımla yox, Cavad Rəcəbovla söhbət edəcəm. Onlar icazə verirsiniz də. Buyuruz. Söhbətimizə başlayaq. Başlayaq. Çox maraqlı insansız. Bunu sizə deyiblər? Vaxtaşırı deyirlər. Çünki həmi sənətimdə, həmi bir insan kimi, yəni, o atalarda bir məsələ var, ilanla yuvaya girirəm. Səmimi. Siz özünüz necə hiss edirsiniz ki, siz həqiqətən də maraqlı bir insansız? Harada səhə, bəli. Əgər o sualı mənə versəydilər, söyləsəydilər ki, Cavad müəllim maraqlı bir insandır, mən deyərdim, çox maraqlıdır. Onun musiqi yanaşması da tam fərqlidir.
yəqin razılaşarsınız. Musiqi ilə hamı, amma sizin öz xüsusi bir yolunuz var. O yol da sırf sizə Rəcəbovlara aiddir. Yəqin razılaşarsınız məndən. Bəli. Sizin musiqiləri dinləyəndə istər istəməz insanın bədənində nəysə qaynama olur. Fərqlidir də, musiqi fərqlidir. Ümumiyyətlə sizin üçün, Cavad Rəcəbov üçün ritm nədir? Ritm həyatdır. Hətta dünya ritm üstündə fırlanır. Əgər, deməli o şar dedi, deyək də. Aha, yer kürəsi. Yer kürəsi. Dünya. Ritmindən çıxdı, məhvərindən çıxdı, məhv olar. Ona görə ritm insanın, deməli, ürək də ritmlə vurur. Bəli. O ritmdən çıxdı, aritmi edirlər ona, o alınmaz. Ona görə ritmlə, mən elə həyatım ritmlə qurulub. Cavad müəllim. Musiqidə də mən ritmlərim. Cavad müəllim, neçə ildir səhnədirsə? 50 ili keçib? 50 ili keçib, 58 ildir. 58 ildir. 58 ildə özünüzə aid olan musiqi dünyasının ritmini saxlamaq heç də asan bir məsələ deyil. Əlbəttə ki, bu yaşda... Nəzərə alsaq ki, nəsil-nəsli dəyişir. Musiqiçilər, müğənnilər, sənətkarlar gəlir, bir-birini əvəz edir. Necə oldu siz öz ritminizdə qalaraq durdunuz? Deməli, bir şey deyim ki, o qədər Allah Teala mənə bu musiqi aləminə həvəs verib, mən yorulmaq bilmirəm. Mənim 70-100 artıq keçmişəm. 70 yaşım Allah ömür versin. Yeni tamam olur. 71-dəyəm. İnanın ki, elə mənim bütün kliplərim Dünya TV-də yayımlanır. Yeni klipim çıxıb, zəng elədim rəhbərliyə. O da zəng elədi ki, Cavad müəllimin bundan qabaqki klipinin vaxtına nə qədər qalıb? Belə biri 10 gün qalıb. Hələ mənim yeni klipim bir ayda burada yayımlanır. Bir aya hələ birini də çəkdirmişəm. Yağıyam mən. Bəli, özü də çox maraqlı bir yanaşma olub. Orada xəyanət də var, hər şey var. Qeyradi bir şeydir. Deməli, yağıyam mən. Mən xəyanətkar, vəfasız insanlara yağıyam mən. Yəni, düşmənəm. Xəyanətkarlarla çox mu üzləşdiniz, üz-üzə gəldiniz? Nə ki, mən indi zamanəmiz bir az elə dəyişib ki, Könül xanım, dost-dosta xəyanət edir. Niyə, niyə? Valla onun... Bunun günahı kimdədir? Zamanədə deyim, insanların özündə deyim, valla haqqısab qalmayıb indi, qabaq axsaqqallar var idi, qan bağlayardılar. İndi qardaş, elə bir zamanəyə gəlmişik, elə mənim bu yağıya mahnım elə bu zamanəyə uyğun bir temadır. Cavad müəllim, biz niyə hər zaman günahı zamanədə görürük? Zaman öz axarı ilə gedir. Gedir. Nəsil-nəsli dəyişir. Gəlin, diqqət yetirək. İnsanlar da elə həmin insanlardır. Sadəcə olaraq dünyaya baxışlar fərqli olur, inkişaf var, 21-ci əsrdir, kosmos dövrüdür, internet dövrüdür. İnsan elə, biz də babalarımızdan nəticələr, kötücələr, sütücələr, iticələrik. Yəni, nəsil-nəsli dəyişir. Amma zaman, dünya öz oxu ətrafında fırlanır, zaman elə həmin zamanda öz gedişatı ilə gedir. Bəs insanlar bir-birinə biganədir. Niyə? Mən o suala, valla, deyim ki, cavab verə bilərəm, çətini çəkərəm. İndi axsaqqallı qalmayıb, indi valla böyüksili qalmayıb, çox, valla... Söylüyorsunuz, axsaqqallıq qalmayıb, amma sizə gənclər tərəfindən böyük bir hörmət var. Mən onu qazanmışam da. Tam fərqlidir, yəni... Əgər sizə qarşı hansısa bir hörmətsizlik olsaydı, onda deyərdim ki, yəqin o hörmətsizlik ilə üz-üzə qalıb. Ona görə bu fikri söylüyor. Zaman-zaman hərdəm olur belə hörmətsizliklər. O da göz götürməməzliyindən irəli gəlir. Amma mən bağışlayanım. Sizin böyük bir yaradıcılıq yolunuz keçib, olub. Siz Dan Ulduzunun da solisti olmuşsunuz. Hə. Gülara xanım Əliyevanın. Mən o günləri yadıma salanda mənim, nə deyim, gözlərim dolur. Niyə ki, hələ mənim yeni-yeni musiqi
aləminə qədəm qoymuşdum. Bizim milli televiziyamız ASTV-də proqram vardı, Gənclik Estradası. Orada deməli ansamblların ayrı-ayrı kollektivlərin müsabiqəsi olardı hər ay. İnanınız ki, Könül xanım, hər ayda mən birinci yeri tuturdum. Gülarə xanım da onda məni görmüşdü. ASTV-də, Milli Televiziyada. İstədim mən söyləyim ki, yəni dan ulduzuna hər adam götürülmürdü. Məni orada çıxışımı görmüşdü. Oktay Kazımovu, bəstəkar, ölməz sənətkar, onu Lənkərana göndərmişdi mənim dalımca. 79-un dekabr ayı. Gördüm, onda bizə birinci katib Dürülbə Camalov idi. Allah rəhmət eləsin. Mənə dedilər ki, bəs onda əl telefonu yox idi. Evə zəng elədilər, bəs Dürülbə Camalova səni çağırır. Dedim, məni nə edir o? Gəldim qəbula, girdim içəri, gördüm Oktay Kazımov və Dürülbə Camalova. Mənə dedi, oğlum, səni elə bir insan dəvət edir ki, sənə həyatında dönüş olacaq musiqi aləmində. Oktay Kazımov dedi, bəs Cavad, Gülarə xanım sənin çıxışıvı televizirdi, ASTV-də görüb və səni ansamblinə dəvət edir, təbrik edirəm səni. Mən dəhşətə gəldim. Odur ki, həmən dəqiqə ilə biz elə çıxdıq Bakıya və gəldi Gülarə xanımın evinə. 28-də olurlar. Çıxdıq, mən də o da cavan oğlandım da. Görüşdüm, Gülarə xanım əllərimə sildim. Böyük musiqi xadimi. Dedi, mən səni görmüşəm, bəs bəyənmişəm. Sənin şərq istilində sintezləri görmüşəm. Yəni, onda mən ərəblər məni müşahidə edirdi. Ərəbistana gedməmişdim. Onda səsimi ərəb orkestrinə salırdım. Hindistanın orkestrinə öz səsimi əlavə edirdim. Farsların, İran... Yeniliklər eləyirdi. O dövrdə hələ, 75-ci, 74-cü illərdə. Onda kompüter yox idi ki, biz bu... Mən onda çanadan olmamışdım. O səsə çıxardaq, bunu onun yerinə əlavə edək. Və beləliklə mən başladım. Gülarə xanımın Danuluzu instrumental ansamblının solist oldum. Və bəstəkar mahnıları, Oktay Kazımov mahnıları, Emin Sabutoğlu, Tahir Əkbərin, çox bəstəkarların mahnıların radiodun qızıl fonduna oxudum, daxil oldu. Və Gülarə xanım məni İncəsənət İnstitutuna da onda mən qəbul oldum. Onun sayəsində... İncəsənət İnstitutu bitirdi. Bəli. Həyatınızda böyük, həqiqətən də böyük bir dönüş oldu. Gülarə xanımın sizin həyat yolunuzda olan rolu sizə böyük bir dönüş və böyük bir yolları açıq elədi. Mən proqram başlayarkən söylədim ki, musiqi bir yoldur. Elə bir yoldur ki, bu yol insanı həm keçmişə, həm gələcəyə aparır. Musiqi elə bir insanda hisslər oyadır ki, hətta ən çətin xarakterli belə adam musiqini eşidərkən yumuşalır. Musiqi çox güclü bir, necə deyim, musiqi həqiqətən də musiqinin gücü yoxdur. Musiqi insanı dəyişə bilir, musiqi insanı güclü edə bilir, musiqi hətta insanı zəiflədə bilər. Musiqi insana ruh verir, gələcəyə yaşamağa ruh verir. Yəqin siz mənimlə razılaşarsınız ki, elə vaxt olur, elə insanlar olur ki, o küsür də küsür, hər şeydən küsür. Amma musiqi onun həyatına elə bir təsir bağışlayır ki, o yaşamaq istəyir, dünyaya övlad gətirmək istəyir, ailə qurmaq istəyir, oxumaq istəyir, yaratmaq istəyir. Yəni, musiqinin gücü sonsuzdur. Yəni, onun gücünü heç nə ilə ölçmək olmur. Azərbaycan musiqisi həqiqədən də möhtəşəm bir musiqidir. Musiqinin dili yoxdur, düzdür mü? Tam doğru. Dünyanın hansı xarici ölkəsinə gedirsən, hansı dövlətinə, hansı ölkəsinə gedirsən, dilini
bilməsən də musiqi gələndə susursan. Mən özüm elə Avropa musiqisini dinləyirəm. Fərqi yoxdur hansı ölkə olsun, Afrika ölkələri olsun. Musiqi qulağa yatanda, ürəyə yaxın olanda dili başa düşmüşsə, oturursan musiqini dinləyirsən. Ahənginə qulaq asırsan. Bəli. O adam aparır. Yeri gəlmişkən, bugünkü proqramımızın fonunda da olan çox möhtəşəm bir musiqidir. Dinləyək biraz, dinləyək. Könül xan, bu musiqidə elə bil ki, dəryada vulkan tufan var. Qalxıb, gəmi haray qalxıb düşür. Sən də orada, bəli. Bax, vahimə içində. Musiqi bitə bilərmi? Heç vaxt. Heç vaxt bitmir. Cavad Rəcəbov həqiqətən də çox maraqlı insansı. Sizin tutduğunuz yol, ifalarınız da tam fərqlidir. Tam fərqlidir. Elə Gülalə xanım mənə fərqli ifalarıma görə, mənə, qoy bir şey deyim, buyurun. Adın çəkməyəcəyəm. Bir 5-6 il bundan qabaq. Ay, il. İl. Aha. Adın çəkməyəcəyəm o xanımın, jurnalistdir. Qurmuşdu və ora Danluzunun yaşayan solistlərindən və ansamblda iştirak edən insanlara dəvət eləmişdi, mənə də dəvət eləmişdi. Mənə bir az da sual verir ki, ay Cavad müəllim, siz Danluzun solisti olmuşsunuz, necə olub bu? Bəs sizin indiki ifalarınızla, bəs ondakı ifaları dedim xanım, elə mənim ondakı ifaları, o dövrün ifalarında da elə mən şərq ustu, bizim musiqimiz şərqdir. Elə o illərdə də mən belə oxumuşdum, Gülərə xanım mənə dəvət etmişdi, indi də həmən yolu mən gedirəm. Mənim öz uslubum var və başladım ki, mənim o radionun qızıl fonduna daxil olunmuş, indi dillər əzbəri olan mahnılarımı orada zümzümə eləməyə, sonra da məndən əl çəkdi. Əvvəl bir lağ eləmək istədi. Necə oldu, bir Gülara xanım sənə dəvət edin. Görün, sola baxı. Mənim onda nə? Onda mən kim idim ki, məni efirdə görmüşdü. Heç bir adım sanım, yəni yoxdur. Mənim ifalarımı görün, mənə bəyənmişdi də. Həmən ifalardır, həmən yoldur, indi mən onu davam edirəm. Bu mənim canımdadır. O yolu sizdən başqa oğlunuz davam etdirir. Ondan başqa adam varmı? Məhz o yolla getsin. Mənim oğlum, məsələn, mən iki məktəb, yəni musiqi məktəbin, yəni bitirmişəm orta məktəbdən əlavə. Mədəni Maarif Texnikumun, onda Krupskaya adına idi. Aha. Onu bitirdim. Bitirmişsiniz? Sonra da İncəsənət Universitetində. Amma mənim oğlum ibtidaidən musiqi, klasik milli musiqimiz, Bülbül Konservatoriya, bax, Cavid, maşallah. Siz özünüz bir məktəbsiz. Bəli. İndi efirdə reklamlar olacaq. Reklamlardan sonra söhbətimizi davam etdirərik və televiziya tamaşaçılarının da nəzərinə çatdırmaq istərdim ki, Cavad müəllimin evi elə özü bir studiyadır. Möhtəşəm bir studiya açıb orada. Və orada olan o texniki avadanlıq, orada olan o bütün necə deyim, o peşəkarlıq möhtəşəm bir əsərin, hansısa bir əsərin yaranmasına səbəb olur. Bu barədə özü danışacaq reklam fasiləsindən sonra. Buz gölünün yaxınlığı, təmiz havası, tikildiyi yer, satış şərtləri çox diqqətimi çəkdi. Ailəlicə gedib, baxdıq, bəyəndik.
10.000 manat ödeyip 3 otaqlı studiya mənzili aldım. Təşəkkür edirəm. Firavan Park yaşayış kompleksində ilkin ödəniş 3 otaqlı studiya mənzil 10.000 manat. 4 otaqlı studiya mənzil 15.000 manat. Ünvan, Masazır, Duz Gölünün yaxınlığı. Telefon 099-435-0000. Kampanya Ramazan ayının sonuna qədər etibarlıdır. Sizə də siz təşəkkür edirəm hər birinizə və bugünkü efirimin qonağı Cavad Rəcəboğdur. Çox hörmət elədiyim bir insan, dəyər verdiyim bir insan, hər birimizin çox sevdiyi bir insandır. Xeyir günlərimizdə, xoş günlərimizdə, toylarımızda məhz Cavad müəllim gəlsin, o tədbiri o idarə eləsin deyə arzuladığımız bir insan. Bugün mən Könül Həbib qızı ilə üz-üzədir. Biraz öncə qeyd elədim, Cavad müəllimin evində möhtəşəm bir studiya yaradım və televiziya tamaşaçılarını da nəzərinə çatdırmaq istərdim ki, Cavad müəllim Azərbaycanda hələ SSRİ dönəmində ilk evdə şəxsi səs yazma studiyası yaradan bir insandır. Və məndə olan məlumata görə hətta o dönəmdə belə Bakıdan Lənkərana gəlib. Bax, bizim həm yerlərimiz Ağdadaş Ağayev, mənim dostum xalq artisti o dövrdə gəldi hələ. Dedi, ay Cavad, bu nə ya? Baxır, buradan salamlılar. Ağdadaş müəllim, bizim dəyərli sənətkarımız, böyük sənətkarımız. Sonra Balıoğlan Əşrəf rəhmətli gəlib ora, mənim avadanlığımı görüb, o vaxtı, özü də deyirdi, televizor müsabiqələrində, vaxtaşırı bunu yenə qeydir. Kimləri deyim? Çox adamlar, Cavan Zeynallı, Rəşid Beybutovun ansambulu. Cavan Zeynallı da olub. Olub. Deməli, Rəşid Beybutovun ansambulu 74-cü ildə Lənkərana qastrola gəlmişdi. Bu elə yeri gəlmiş ki, deyim. Qasinsanın yanında mən toydayam. Onda palatka toyları idi. Çadır toyları. Bir də görüm, Sərpay gəldi ki, Rəşid Beybutovun ansambulu Sərxan-Sərxandı o vaxtı. Ondan sonra yedir. Dedi, bəs orada çadırın dalına dedilər ki, Cavad bir arabesk mahnı oxusun. Onda da Vesta Magitovanı vardı. Mən orada mahnını ərəb simfonik orkestrini bıraxdım və canlı ərəb oxudum. Çadırın dalından bir əl çalım. Səhərisi gəldirək bizim evə mənim studiya. O dövrdə mənim studiya. Yəni, mən bu işləri o vaxt görürdüm. Ərəblərlə, farslarla, hindistanlılarla öz səsim əlavə elərdim. İndi o işləri görmək hasaddır. Bütün proqramlar çıxıb, müğənninin səsini çıxadır, basa çıxadır, ritmi çıxadır, nə bilim, akompanimenti çıxadır, səsi oradan ayırır. Amma qabaq, mən onu mono stereo vardı, iki kanal. Onlardan mən bunu izad eləmişəm. Azərbaycanda ilk dəfə mini yəni fonogramı deyilən şeyi mən yaratmışam. Mənim yadımdadır, illər öncə mən balaca qızıydım, bizim ailədə xeyir işi idi və siz o xeyir işdə iştirak edirdiniz, təbii o xeyir işlərimizdə yuxarı başlayırdınız. Sizin bir aparatınız var idi ağ rəyində, knopka, belə deyil, düymələrlə. Ritim, DJ, indi ona DJ deyilər, təsəvvür edin. Görün, DJ 75-80-cı ildə, 80-cı ildə eləmişəm, onda DJ sözünün yox idi. Son bu 90-dan sonra 2000-ci illərə yaxın DJ-lər çıxdı. Sözü çıxdı. Mən onu o dövrdə eləmişəm. Tamamilə doğru söylürsünüz. Həmin dövrlərdə, misal üçün, o aparatdan istifadə eləmək, mən hələ balayı... Həm oxuya-oxuya. Bəli, yaddaşımda... Oxuya-oxuya qabağında onu idarə eləyəsən. Bəli. Hamı düşünürdü ki, orada nə var axı? O gedir, ola düymələri vurur. Belə bir az da necəyim... Hakü yaranır da, fərqli olur toylar. Bax, indi buna mən bir misal deyim, əyhanı misal. YouTube-da var. Girib baxa bilərlər, inanmayanlar. Bəziləri indi, görsən, komet yazırlar. O boyda kişi deyir, nə bilim, belə elir. İndi buna bilən mən misal deyim. Bu yaxınlarda, deməli, pandemiyada bax.
mənə sən gəldin. Cavad Recepov dedim, bəli. Dedi, mənim adım Fərhaddır. Mən bir məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Dedim, buyur qardaş. Dedi, dünya şöhrətli King, DJ King. Hı hı. Dünya şöhrətli DJ idi bu. Səni ritimlərə remix edib. Dedim, necə? Harda eləyib? Dedi, linkin göndərirəm sənə, bax, sonra danışaq. Göndərdi mənə, girdim, gördüm ki, mən San Petersburg'da 7 il bundan qabaq toyda olmuşam. Həmən sizin gördüyünüz o aparatla Azərbaycan milli ritimlərin orada göstərmişəm. O onu görüb YouTube'da. Onun üstünə mənim ritimlərimə, Azərbaycan ritimlərinə remix eləyib, ilahi pərver. İndi imkan olsa da göstərə bilərdim onu sizə. Sonra yığdım bunu, dedim, adı bu nə dəhşət bir şey. Və Facebook səhifəsində mənəm haqqımda yazıb, ingilis dilindən tərcümə olunub. Ki, Cavad Recepov mənim musiqi aləmində mənim kumerimdir. Mən fəxr edirəm ki, Azərbaycanda belə bir ritim, belə bir DJ var. Hələ oxumağımı bilmir. Və mən istəyirəm ki, Cavad Recepovla bir xarici ölkələrin birində konsert verim. O da YouTube-da var hamısı. Həmən olan Fərhad mənə deyəndən sonra dedim, mən hazırım. Sonra pandemiya başladı, bizim bu işlərimiz qaldı yerdə. Mənə həmişə nə maraqlandırıb? Bax, indi buna bir misal da deyim. Buyurun, buyurun. Bax, indi hamısı mənə bəyənmir ki. Hamısı bəyənə bilmir. Zövqlər müxtəlifdir. Bunu normal da qəbul edirəm. Təbii ki, mən bunu qəbul edirəm. Buna bax, bu nə oxuyur, bunun başını falan basmışan. Mən 2 il bundan qabaq Bismillah manısını ifa elədim. Mənim prodüserim var, Elşən İmamaliyev. Gördüm, dedi Cavad, bəs səninlə görüşmək istəyirəm. Getdim, dedi, buna bax əlim. Hindistanı bir əyalətində müsəlmanlardır. Böyük bir əyalətdir. Mənim şəkilim lövhə yazılıb. İndi telefonum yanımda olsa göstərirəm sizə oradadır. Ki, oranın televiziyasında mənim Bismillah mahnım verilib. Göndərdilər mənə. Onur adında bir müğənni. Bax, indi biz bəyənmirik. Yeri gəlmiş ki, Cavad Recepovu. Amma gör, məşhur DJ King Cavad Recepovun ritimlərinə remix edir. Hindistanlılar, Ərəbistanlılar, türklər mənim haqqımda danışır. Cavad müəllim, ola bilər. Amma biz ağız büzürük. Cavad müəllim, ola bilər. Zövqlər müxtəlifdir, xarakterlər müxtəlifdir, insanlar da müxtəlifdir. Yəni, bu normal bir şeydir. Hamı könül xamı sevə bilməz, Cavad müəllimini sevə bilməz. Qəbul edir. Zövqlər müxtəlifdir. Önəmlisi odur ki, siz peşəkarsınız, siz özünüz, öz bildiyiniz işlə peşəkar səviyyədə məşğul olursunuz. Önəmlisi odur. Biz heç kimə deyə bilmərik ki, mütləq bu musiqiyə qulaq as. Amma onunla da, onu da söyləyə bilərəm ki, bəzən deyirlər ki, misal üçün, Cavad müəllimi bu musiqisini bəyənmirəm. O nə musiqidir? Məsəl üçün, nə? Məsəl üçün. Təbii. Bax, burada sual yaranır. Haradan bilirsən ki, o musiqidə bu sözlər var? Haradan bilirsən o musiqidə məsəl üçün, bu mahnıda, mahnının musiqisi necədir? Demək, oturub qulaq asırsan da. Bəyənmirsən, qulaq asma. Əgər o insan qulaq asmasa, artıq məlumdur ki, bu adam qulaq asmıyor, məlumatsızdır. Bax, bu normal, amma qulaq asıb dəfələrlə. Sonra desin ki, bu xoşuma gəlmir. Bilirsiniz, burada artıq qısqancılıq öz sözünü deyir. Paxıllıq öz sözünü deyir. Qoy desin, qoy desin. Siz artıq elə bir yaşdasınız, elə bir səviyyədəsiniz ki, indi durub sizin kimlənsə, nəyəsə sübut eləmək, kiməsə nəyəsə, o yaraşmaz, heç lazım da deyil. Siz illərinizi, bir insanın ömrü deyə, bu illəri siz bu sənətə, məhz bu üsluba həsr eləmişsiniz. Bundan sonra kimsə gəlib, kimsə desə, misal üçün, mənim üçün də bəlkə də deyirlər, Könül xanım, o
Astevi diktorları kimi belə danışır, elə bu mənim danışığımdır. Bu mənim. Mənim üçün önəmli sözləri tamaşaçıya düz çatdırmaqdır. Ağız, burun, büzə-büzə, nəysə danışmaq o mənlik deyil. Yəni, əgər o xoşdur, elə proqramlara baxın. Mən kimə deyə bilərəm ki? Mən deyə bilmərəm ki, misal üçün, məsəl üçün də, belə oldu, mən, o mənlik deyil. O, mən özümü orada görmürəm. Eləyərəm, amma özümü orada görmürəm. Başa düşürsünüz. Siz deyilə. Siz indi bu saat hansı mahnını versələr, hansı ölkənin, hansı dildə olsa, yenə də onu oxuyacaqsınız. Oxuyacaq. Amma siz deyilsiniz. Sizin öz üslubunuz var. Və o üslubla da siz qəbul olunmuşsunuz. Sevilmişsiniz. Bu illər ərzində o sevgini məhz o üsluba görə qazanmışsınız. Öz insanlığınıza görə qazanmışsınız. Öz səsinizin gücünə görə qazanmışsınız. Əl tutmağınıza görə qazanmışsınız. Mən sizi valla dəfələrlə gördüm. Az təminatlı ailələrin toyunda. Hansı ki, orası siz təmənnasız gəlmişdiniz. Çox, çoxdur. Mən özüm də sizi dəvət eləmişdim. Bəli. Gəlmişsiniz, orada iştirak elədiniz. Əksinə, özünüz hədiyə verdiniz, getdiniz. Dəfələrlə sizi qazilərin tədbirində gördüm, şəhid ailələrin tədbirində gördüm. Dəfələrlə, çünki mən belə tədbirlərdə çox oluram, mən sizi dəfələrlə gördüm. Könül xanım, mənim şadlıq evim vardı. Azərbaycanda ilk şəxsi şadlıq evi mənim olub. İlk. Nur, Nur Şadrevi, Stamordov'da yaşadığım yerde. Bəli. Hansı müğənninin Şadrevi vardı 89-90'ıncı ildə? Bir dənə barmağı say. Onda mənim Şadrevim olub. Nur Şadrevi. Yadıma saldınız, kasıblar gəliblər. Türmədən çıxan gəlib uzun illərdir zaman mənim, heç nəyim yoxdur. Şadrevində bedava eləmişəm. Ansamblımı da bedava edəm. Qabuyanların zadı, personalın pulun cibinə vermişəm. Dəfələrlə olub. Kasıblar gəlib, elə toy olub ki, məsələn, pul yığılmayıb, dəftəri götürüb anası gəlib. Cavad mənim, siyahədə bu qədər adam var. Demişəm, heç olmasa maşınların pulu. Ələ əsə-əsə danışdığımı gətirib mənim yanıma götürmüşəm oradan maşın pullarını ki, şükürsün ki, oradan götürüb. Çox belə şeylər olub. Bax, elə buna görə sizi sevirlər. Tək Lənkəran sevmir. Bax, onu da deyim, mən doğmalarım Almaniyada yaşayırdı. Bəli, bəli, bağırqa. Bəli. Almaniyadan onlar dəfələrlə, hər dəfə də Dünya TV-ni də izləyirlər, başqa kanalları da izləyirlər və hər zaman da söyləyirlər ki, Allah, burada Cavada nə qədər sevirlər. Mən də deyirəm ki, bir konsert proqramı təşkil edin, gəlirik ora. Burada nə problem var? Deyir, çox sevirlər. Fəxr edirəm ki, bax, bizim Cavada adı belə hörmətlə çəkilir. Gördə, hərdəm görüntülü yığır məni, dayda. Sizin dayızdır, mənim qardaşımdır. Elə bu yaxınlarda, elə bayramda, bayram qabağı, ay Cavad, ay Cavad, bax hələ gör, gör səni burada nə qədərsə, mənim mahnımı qoyublar. Hamısına salam deyirəm, deyirəm Allah Teala sizə qürbət eldə çörəzi bol eləsin, şərdən, bəladan saxlasın, ay bağır, bax belə. Bəli, bəli, amin, amin. Allah sizə də var eləsin. Cavad müəllim, oğlunuz da möhtəşəmdir, belə deyim, yəni çox güclü bir musiqiçidir. Çox güclü. O sizi keçib? Keçib, əlbəttə keçib. İndi deyərsiniz ki, Cavad Əcəbov oğlun tərifləyir. Bunu mən demirəm. Xalq artistləri... Siz ata kimi danışmayın. Siz əməkdar artistlərə mənə zəng edirlər. Günün bugün, bugün. Cavad müəllim, sən necə oğul böyətmirsən? Sən necə ona qabiliyyət verimsən? Ona musiqi savadı verimsən? Mənim mahnım aranjman edib. Nə gözləyir? Allah sənə, kimləri deyim bugünə qədər? Cavid çox. Mən ona yazma, pozmasını bilməyən vaxtı Bakıdan musiqi müəllimi tutub gətirmişdim Lənkəranda. Məktəbə gedmirdi. İbtidai hələ mən ona musiqi savadı vermişəm. Canında olub, gözün açdı, aparatura gördü, studiya gördü o vaxtı. Cavid müəllim, sizin haqqınızda dövlət televiziyası telefilm çəkmişdir. 95-ci ildir. Nazım Abbas mənim haqqımda. Məsələ, mənim bu yaradıcılıqlarımı, mənim bu DJ-liyimi... Studiyanızı da çəkmişdir. Onda Cavid də balacaq, Cavid də düşmüşdür. YouTube-da var.
Elə yazsınlar Cavad Rəcəbov bugünün nağılı Nazım Abbas onu seçib. Onda hər adam haqqında film çəkilmirdi. Dövlət tərəfindən çəkildi. Bax, indi valla nə bilim indi, ya qismət görə. Cavid oxumur. Ancaq oxuyur. O 5 yaşında 4 dənə mahnı oxudu. O 5 yaşında oldu. Bəs indi 5 yaşında sonradan bu ki bu musiqi savadı buna verdi. Milli musiqi, fortepiano zat. Aranjman oçu oldu. Oxuma qaldı arxa plana. Amma indi oxuyur. İndi oxuyur. Neçə mahnılar özü aranjman edib, özü də ifa edib. Nə gözəl. Məndə olan məlumata görə nəvəniz də artıq hə, əli nəvəm, bəli. Qız nəvəmdir o. Cavidin 2 oğlu var. Allah saxlasın. Deməli biri Cavad Rəcəbovdur, 11-də oxuyur. Ay, nə gözəl. Hə. Biri də ki, Məhəmməd Əlidir, 5 yaşdadır. Allah saxlasın, Allah saxlasın. Cavad Rəcəbov, onun musiqinin əlaqası yoxdur. Sevmir musiqini. Amma bu Məhəmməd Əli, Könül xanım, özü üçün şairi, iki dənə kompüter, iki dənə, bir dənə yox ha, iki dənə kompüter, sintezator, ritim blok, aldırıb, oturur, siz onun işləməyini görür. Məndə var o burada telefonda, dəhşətə gələriz. 4 yaşı var, o qədər onda talant var. Deyəsən, o məni də Cavidi də keçəcək, inşallah. Mən bax, sizinlə söhbət edərkən, yəni efir qarşısında da, efirdən də kənar, hər zaman nəyə diqqət edirəm? Siz hər zaman danışanda sizin barmaqlarınız da belə oynayır. Bu artıq bu peşikarlıqdan irəli gəlir. Sizin o qədər ki piyanina qarşısında, aparat qarşısındakı barmaqlarınız oynayır. Sizin ruhunuz, sizin belə damarlarınızda axan qan, sümükləriniz hamısı musiqi ilə yoğulub. Bu gendən irəli gəlir. Yəni geninizdə, nəslinizdə musiqiçi olub mu? Könül xanım, qoy mən bir şey deyim. Bəli, mənim atam balacı olub. Amma oxuyub. Da toylarda yox. Elə orada balıqda, vətəqədə balıq. Balıqçı olub, hə. Torna, dadına, dənizdə bütün mahları yəni oxuyub, səs olub. Ola bilər ondan keçib mənə. Bax belə. Çox gözəldir. Artıq proqramımızın, belə deyim, sonuna yavaş-yavaş yaxınlaşırıq. Hələ biraz vaxtımız var. Orxan, neçə dəqiqəmiz var? Telefona bax, saata. Aha, hələ biraz var. Mən istəyirəm, indi nəyə görə vaxtı soruşdum? Mən istəyirəm sizin son mahnınız haqqında danışaq. Xüsusilə klipiniz. Çox maraqlı bir klipdir. Çəkilişlər hələ tam bitməyib. Bitib. Bitib? Aha. Bəli. Gəlin o barədə danışaq. Mahnı necə oldu, bu mahnı yarandı? Bax, mən sözləri kimə aiddir? Hə, deyirəm indi. Deməli, yağıyam mən. Yağı bilirsə düşməndir. Aha. Yağıyam mən. Düşmənəm. Düşmənəm. Mən bu mahnını 2000-ci ildə albomlarıma salmışdım. Onda da yəni belə o səslənmə o dövrdə də o dövrdə. Sonra fikirləşdim ki, bunu yeni aranjmanda Cavidə müraciət elədim, mən balam. Bu yağıyan mahnım var, mənim qovaq. Ha, papa nədir? Dedim, onu istəyirəm ki, yeni aranjmanda elə bizim zamanımıza uyğundur. İbrətamiz, yəni sözləri var. Sözləri Xan Əhməd Nahidindir, bizim Lənkəranda pedagog. Musiqi aranjmanda Cavid Cavadoğlu, klipi də Ravin Əliyev çəkib. İndi verilişin sonunda həmin mahnını səsləndirərik. İndi biz reklam fasiləsinə ayrılmalıyıq. Gəlin reklam fasiləsinə ayrılaq. Sonra isə bir balaca söhbət edərik və mahnını dinləyərik. Belə deyək də, bizdə musiqi çox nadir hallarda olur. Amma bugünkü efirimizdə əgər Cavad Rəcəbov iştirak edirsə, mütləq musiqi olacaq. Fərqli mahnı ilə. Bəli, fərqli mahnı, fərqli sənətkar, müğənni və belə deyək də, biraz da özümlə danışım, fərqli efir olsun. Bəli, olsun. Bəli. İndi efirdə reklamlardır. Buz gölünün yaxınlığı, təmiz havası, tikildiyi yer, satış şərtləri çox diqqətimi çəkdi. Ailəlicə gedib, baxdıq, bəyəndik.
10.000 manat ödeyip 3 otaqlı studiya mənzili aldım. Təşəkkür edirəm. Firavan Park Yaşayış Kompleksində ilkin ödəniş 3 otaqlı studiya mənzil 10.000 manat. 4 otaqlı studiya mənzil 15.000 manat. Ünvan Masazır Duz Gölünün yaxınlığı. Telefon 099 435 0000. Kampanya Ramazan ayının sonuna qədər etibarlıdır. Üz-üzədə siz hörmətli televiziya tamaşaçıları, Cavad Rəcəbovla biz efirdəyik, üz-üzədəyik. Yeni gəlmiş ki, onu söyləyim ki, reklam fasiləsində mən telefonuma baxdım, gördüm Lənkərandan da yazıblar. Söyləyirlər Lənkəranda, şovu kəndi var Lənkəranda. Şovu kəndi. Şovudan zəng yazıblar. Sonra Rıvo kəndi var Lənkəranda, oradan yazıblar. Stamurdov oradan öz yazıblar. Kəndimizdə. Sonra Lənkəranın özündən yazıblar. Salamlayırlar bir sözlə sizi. Əleyküm salam. Sonra Bilasuvardan yazıblar. Bizim fəxrimizdir Cavad müəllim. Yəni yazanlar çoxdur. İstəyirəm proqramımız da yavaş-yavaş sona yaxınlaşır. İstəyirəm sizinlə söhbət edeyim. Yağıyam mən, düşmənəm mən. Siz kimin düşmənisiniz? Dostluğa xəyanət eləyənləri. Aha. Vəfasızları. Vəhşiyə bənzəyən insanları. Bu dünya fanidir. Mən yenə vəhşiyə bənzər insanlar görürəm, yağıyam onlara. İndi, valla... Məni hər zaman bir şey maraqlandırıb ki, sizin bir çox məşhur bir, belə deyim, ifanız var. Bada-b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 ada
bir koşu kanaldaydım. Yüz yüze rengarenk verişindeydim. Onu orada benimle yeni istediler. Dedim ben de koy başka manu. Yok Cavad Məlim o senin pasportunda onu oku. Bak bugün de bir tane koşu kanaldaydım elə Xəzərdəydim. Oradan çıxıp buraya geldim. Canlı neyse zümzüm eləyə bilərsiniz. Bada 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 bada. Ben o dəhşət onu necə eləyirsiniz bilmirəm. Ne güzeldir toy bu satın sedası, koy çalınsın konağların havası, mübarek olsun, mübarek olsun, deyin mübarek olsun, bu toy mübarek olsun, bada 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 mübarek, bada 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 inşallah mübarek, bada, koy Allah Teala, artık biz galip halkı. Bəli. Bize eğlenmek. Şenlenmek yaraşır. Bəli, bəli. Qoy bütün evlerde toy olsun. Söylediniz artık 70 yaşı keçmişsiniz. Bəli. İllerin önemi var mı sizin için? Her illerin özünün ləzzeti duzu olub. Yaxşı günlerimiz de olub. Pis günlerimiz de olub. Deyir ki, ay Allah, benim axırımı yaxşı elə. Bəli. Mən de istəyirəm ki, bir insan kimi axırım yaxşı olsun və bunu bütün cümləmizə arz edirəm. Yaşadıqlarımız bizi dəyişir yoxsa yox? Valla, mən deyim ki, məni dəyişmədi. Mən necə varamsa belə qaldım. Başıma çox zülümlər gəldi, əziyyət çəkdim. Belə yaxşı günlərimiz də olub, pis günlərimiz də olub. Amma mən Cavad kimi heç dəyişilməmişəm, belə qəlbdə qalmışam. Əlimdən gələn hörməti öz xalqıma edirəm. Bu dünyada tükənməyən nə var? Mənə belə gəlir ki, hər şey tükənir. Amma musiqi tükənmir, elə mi? Dünyanın sonu vardı, ona görə deyirəm. Yəni bir zaman gələcək, bəlkə də biz onu görməyəcəyik. O Pompey var, belə bir şeydə hər şey tükənəcək. Siz özünüzü məşhur hesab edirsiniz? Onu xalq deyir de, məsələn, eğer mən bugüne kadar bu 58 il səhnədə olmaq, el şənliklərində olmaq, dünyanın yarısını çoxunu gəzmək, bugüne kadar da eğer məni tanıyırlarsa, hörmət edirlərsə, efirlərə, şənliklərə dəvət edirlərsə, demək, nəsə var da? Cavad müəllim, üzü üstlərə gedir. Yayda Allah qoysa Lənkərana gələcəm. Bizim qonağımızdır. Bizim xanım Nurana xanım. Sənin qabağına bir çay qoysun.
Levengi istirəm. Məsələ dedim də, çaydan sonra levengi olardı. Levengi istirəm. Baş üstə. Mən sizə təşəkkür edirəm, çox sağ olun. Və sizə bir sual da verim, sağollaşacağım. Suallarımla sizi yormadım ki. Qətiyyən yox. Hansı sualı məndən gözləyirdiniz, mən sizə o sualı vermədim. Çoxdur, mənə də bu uzun illərdə o qədər suallar var ki. Elə sizin mənə sualınız var mı? Mən sizin verişə and olsun Allah, Könül xanım. Baxma ki, biz yerliyi tanışıq, amma sizin o mədəniyyətiniz, sizin o qabiliyyətiniz, sizin o səmimiyyətiniz, sizin o danışıq diksiya, başqa aparıcılar o diksiya yoxdur. Aha, təşəkkür edirəm. Təşəkkür edirəm, mən sizinlə şəkil çəkdirəcəm və mahnımızın adı nədir? Yağıyam. Yağıyam. Düşmən. Yağıyam. Biz də pis insanlara qarşı yağıyıq. Düşmənik, sözünü deyib ələ əməl etməyənlər, iki üzdülər, xəyanətkarlar. Və salam, Cavad Rəcəbov bugün bizimlə üz-üzə proqramındaydı. Sonda mahnımız gələcək və sizin hər birinizə də öz təşəkkürümü bildirəm. Diqqətinizə görə minnətdaram. Xəyanət, qarı vəfasız insanlara Yağıyam mən, yağıyam mən, yağıyam mən Mən xəyanət, qarı vəfasız insanlara Yağıyam mən Ey insanlar, haray saldım sizə Heç vaxt vəfasızlardan aşina olmaz Bu səbəbdən yağıyam mən Hörmət, doğru sevgi, həqiqi, dostu, doğru ürfət istərəm. Hər riyadan təmizlənmiş bir doğru düzgün söhbət istərəm. Mərd olan insanlara sağlıq, hər anda mərdlərə nübrət istərəm. Yağıyam mən, yağıyam mən, mən xəyanət, qarı vəfasız insanlara. Yağıyam mən, yağıyam mən, yağıyam mən, mən xəyanət, qarı vəfasız insanlara. Yağıyam mən. Mən bu ömrün keşməkeşli yollarında Dünyada aldandım dostlarımdan fitneler gördüm Mən dostluğu sadiq istərəm Bu vəfasız insanlara dəyməli fəryadım ilə ibrət istərəm Unutmayın ki dünya bir ucuz ömürlü dünyadır Yaxşılıq Yedimli dünyadır Mən yenə gəldim qara və Şiyə bənzəyən insanlar görürəm hər gün Mərd olan insanlara sağlıq Hər anda mərdlərə nübrət istərəm Yağıyam mən, yağıyam mən Mən xəyanət, qar vəfasız insanlara Yağıyam mən Yağıyam mən, yağıyam mən Mən xəyanət, qar vəfasız insanlara Yağıyam mən Mən bu ömrün keşməkeşli yollarımda Görünələr gördüm Mən bu dünyada Dostlarımdan fitnələr gördüm Mən dostluğu sadiq istərəm Bu vəfasız insanlara Nəğməli fəryadım bilə ibrət istərəm
kıyamet gar vefasız insanlara yağıyem ben, yağıyem ben, yağıyem ben. Ben kıyamet gar vefasız insanlara yağıyem ben.